İstər Şarlı Ebdo satirik jurnalının redaksiyasına hücum zamanı 12 nəfərin öldürülməsi ilə əlaqədar bugün bütün Fransada anım mərasimləri keçirilib. Parisdə Notre-Dame kilisəsində keçirilən anım mərasimində terror hücumunun qurbanlarının xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Kilisədə və onun yaxınlığında keçirilən anım mərasimində yüzlərlə adam qatılıb. Fransa prezidenti ölkədə 3 günlük matəm elan edib. Bu müddət ərzində bütün ölkədə dövlət bayraqları yarıya dək indiriləcək.